Mermi gəlib. Oktyabr ayının 21-i düşüb mənim evimə müharibə vaxtı. Evim tam yararsız vəziyyətdədir. Kanalımıza müraciət edən Ağdam rayon sakini Nurlan Əlizadə bildirir ki, vətən müharibəsi zamanı onun evinə ciddi ziyan dəyib və evi üçün ayrılmış vəsait təmir üçün kifayət etmir. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, onun evinin təmiri üçün maddi yardım edilməsini xahiş edir. Cənab Prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Bax, mənim evimin vəziyyəti budur. Mərmi gəlib, oktyabr ayının 21-i düşüb mənim evimə müharibə vaxtı. Evim tam yararsız vəziyyətdədir. Heç kim maraqlanmır. Nə icra başçısı, nə icra başçının müavinləri. Biz neyiniyək, nətər eləyək, dərdimizi kimə deyək. Bizə 1000 manat pul ayırıblar. Mən 1000 manatla bu evimi nətər düzəltdirim, nə ayırım. Qalmışıq çöllərdə. Sizdən artıq dərəcədə xahiş edirəm. Adiyyat orqanlar bu işlə məşğul olsun. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.